Prezident İlham Əliyevin xalqa müraciəti zamanı Ağdam azad olundu deməsi və Ağdamlılar siz artıq qaçqın deyilsiz ifadələri Ağdamdan olanlar üçün ən böyük hədiyə idi. 27 ildən sonra özümə inanmırdım ki, bu torpaq qaydar, nə oğlanlarımız varmış bizim, onları doğan ananın qabağında başarım, onların atasına qurban olum, mənim torpağımız, bizim torpağımız onlar qaydardı. Bəli, bugün ən çox onlar sevinir. Bugün Ağdamlıların günüdür. Tarixə qızıl hərflərlə yazılacaq azadlıq günü və 27 illik həsrətin bitdiyi gün. Müsahibə gedir də, çəkiliş gedir Ağdama, bizim qoşunlar daxil olur. O qədər ağlamışam, gözümdən görürsünüz özünüz. O qədər ağlamışam, mən birinci qrup əliləm, qulaqlarım zadım eşitmir, gözlərim de. Ona baxmayaraq, o qədər sevinmişəm ki, Ağdama gəlir. Nəinki Ağdama, onun Füzulisinə mənim canım qurban. Onun Şuşasına qurban olum, Laçınına, Kəlbəcərinə qurban olum. Hüseyin babanın gözyaşlarını anlamaq o qədər də çətin deyil. 27 il Azərbaycanlıların ayağı dəyməyən Ağdamda indi müzəffər ordumuz var və bu artıq hər şey deməkdir. Təkcə Hüseyin baba deyil, bütün Ağdamlılar bugün yalnız sevincdən ağlayır. Gün o gün olsun, bütün azad olan torpaqlarımızda gedək yaşayaq, şan, ondan sonra deyib gülə-gülə, qonaqlıq verək. Anamın atamın yurdunu görəcəm orada, nənələrimin, babalarımın qəbristanlıqlarını görəcəm. Ağdam Qiyas kəndi. Qiyaslı kəndində böyük Qiyas. Siz. Xatırınızda da yəqin ki, oralar. Əlbəttə, 23 yaşım var orada çıxan. 23 yaşında çıxmışım. Şax bulağı var bizim, kəndin şax bulağı suyu var. O sudan içəndə bilə mən sağalacaq. Mən o gün biləm, olacaq. Kəndimiz yadımıza şehir, evimiz, eşimiz. Nə bilim, kəndimiz gözəl kəndidir, Ağdam gözəl rayonudur. Nə bilim, sevindimdən bilməyəm nələrəm. Təsəvvür edirsiniz, 27 il əvvəl təkcə canımı götürüb çıxdığım Ağdam artıq azaddır. Mən heç vaxt unutmaram o günləri. Bu sözləri Qəndaf Səmədova deyir. Bugünkü gündə bizim sevincimizin həddi yoxdur. Ölsəm də arzum olmaz. Bir gedim elə o Ağdama uzun dərədən girim, oğlumun qəbri oradadır. Onu ziyarət eləyim. Onu da elə deyirəm, orada deyil ölüm. Deyər, aləm cənnətə dönsə, yaddan çıxmaz Qarabağ. Yaddan çıxar Qarabağ, torpaq yaddan çıxar, heç vaxtı. Könlüm keçir Qarabağdan, gəh o dağdan, gəh bu dağdan, axşam üstü qoy uzaqdan, havalansın xanın səsi, Qarabağın şəstəsi. Mən fərh edirəm ki, Azərbaycanlıyam, mən fərh edirəm ki, mənim İlham Əliyev kimi prezidentim var. Yaşasın İlham Əliyev, yaşasın Ali Baş Komandan. Minayə Zamanova, Turan Mustafayev, Baku TV.